Salam, hər vaxtınız xeyir olsun, hörmətli izləyicilər. Bugündən ibtidai sinif riyaziyyatına dəstək məqsədi ilə 2-ci, 3-cü və 4-cü sinif riyaziyyat dərsliklərindən səhifələri qeydə almağı planlaşdırıram. Sağlıq olsun, davam edərsə edər. Və davamlı olar inşallah. Hörmətli valideynlər, mən belə müraciət edeyim sizə və əziz balacalar. Yəni, hörmətli valideynlər, sizin təbii ki, sizin dəstəyiniz ibtidai siniflərdə çox öndədir. O yüzden videolarımda əziz analar, belə deyim, deyə müraciət edə bilərəm, düşünürəm. İndi ikinci sinif dərsliyində birinci səhifənin çalışmalarını ekrana yerləşdirmişəm. Birinci sualda hesablayın deyilir. Gördüyünüz kimi sadə hesablamalardır. Yəni bunu şagird özü də rahat-rahat yerinə yetirə bilər. Birinci sinifdə keçirilənlərin təkrarıdır. 9 üstəgəl 5, 14 və yaxud 5 üstəgəl 7. Yəni sadə hesablamalardır, əziz valideynlər. Yəni bunu şagirdin qarşısına qoysanız rahat-rahat yazacaq. İkinci çalışmada çətin deyil. Digər zərin üzərindəki xalları sayın deyilir. Birinci zərdə diqqət edin. 4 xal var. Nöqtələr 1, 2, 3, 4. Düzdürmü? Onda ikinci zərdə, yəni burada 4, ikinci zərdə 6 olması lazımdır. Çünki 4 üstəgəl 6, 10 alınması üçün. Deməli, şagird bunu necə yerinə yetirir? Şagird dəftərinə bu zərləri ola bilər çəksin. Çəksə daha maraqlı, daha gözəl görsənər, əziz analar. Yəni, nəzarət etsəniz, onu çəksə daha yaxşı olar məncə. Zərin üstündə belə xalları da göstərsə uşaq, dəftərində çox gözəl görsənər. Amma ola bilər şagird dəftərinə sadəcə 4 üstəgəl 6 bərabərdir, 10 yazsın. Məsələn, baxaq ikinciyə, bura baxaq. Baxın uşaqlar, birinci kubun üzərində birinci zərdə neçə dənə xal var? 5 dənə xal var. İkinci zərin üzərində 3 dənə xal olması lazımdır. Çünki 5 üstəgəl 3, 8 olması üçün. Yenə deyirəm, yəni şagird bunu dəftərinə çəksə, belə xalları qəşəng-qəşəng qoysa, çox gözəl görsənər. İndi üçüncü çalışmaya gəlin baxaq. Ədəd oxuna görə tapşırıqları yerinə yetirin. Birinci bənd. 17-dən kiçik, 9-dan böyük ədədləri yazın. 17-dən kiçik, 9-dan böyük olan ədədlər ədəd oxu üzərində görünür ki, hansılardır? 9 buradadır, 17 buradadır. Və onların arasında qalan bunlardır. Şagird normalda ədəd oxunu görməsə də o suala cavab yaza bilər. 9-dan böyük ədədlər 10, 11, 12, 13, 14, 15 və 16. Yəni şagird bu tapşırığı necə yerinə yetirir? Şagird misal 3 yazır dəftərinə və 1 yazır. Sualın şərtini ola bilər dəftərinə köçürsün. Köçürsə daha yaxşıdır və altında onun əməlini yerinə yetirir. Olsun ikinci sualda 11-dən böyük ədədləri yazın. 11-dən böyük ədədləri yazın. Ədəd oxu üzərində, yəni bu suala ədəd oxuna görə daha doğrusu qurulub. Yəni ədəd oxu üzərində 11-dən böyük ədədlər hansılardır? Onu yazmalıdır şagird qarşısında, sualın qarşısında və yaxud altında. 12, 13, 14, 15, 11-dən böyük ədədlər hansılardır? Yəni onları yazmalıdır 20-yə qədər, 20-də daxil. Baxın, 11-dən böyük ədədlər bunu şagird yazmalıdır. Üçüncü çalışmada 10-dan başlayaraq 6-ya qədər bir-bir geriyə sayın. Yəni 10, 10-dan başlayaraq 9, 8, 7, 6, yəni bir-bir geriyə saydıq və yazdıq. Belə. İndi burada 3 bənd idi. Orada yazıb bu saymanı qısa olaraq hansı yazılışla ifadə etmək olar? Yəni burada bu 19, 8, 7, 6. Onu hansı yazılışa görə ifadə etmək olar? Ondan 4 dənə, yəni 6-ya qədər, yəni bu 10 çıx 4 deməkdir, aydındır mı? O mənada bir çalışmadır. Dördüncü çalışma, sonuncu çalışmamızdır.
Baxın, əziz valideynlər, Eldarın ad günündəki qonaqların hamısı onun sinif yoldaşları idi. Eldarın qonaqlarının sayını təxmin edin. İndi baxın, Eldarın sinif yoldaşları hər halda 100 nəfər olmaz. Hər halda. Çünki onun sinif yoldaşları o qədər olmaz. Aydın məsələdir. 2 nəfər də olmaz hər halda. Çünki Eldarın sinif yoldaşları, yəni sinifdə ən azı, yəni o qədər uşaq oxumur, o qədər az. Ona görə ehtimal olunur ki, Eldarın ad günündə əgər onun sinif yoldaşlarısı, deməli bu 15 ola bilər. Çünki bənlərə nəzər salanda bunu gördük. İkinci məsələdə deyilir ki, Səbnənin qarandaşlarının sayı Qəmərin qarandaşlarının sayından bir neçə dənə azdır. Qəmərin 20 qarandaşı var. İndi baxın. Qəmərin 20 qarandaşı var. Səbinənin qarandaşlarının sayını təxmin edin. Və burada deyilir ki, Səbinənin qarandaşlarının sayı Qəmərin qarandaşlarının sayından bir neçə dənə azdır. Deməli, bu 21 deyil, dəqiq. Çünki Səbinə Qəmərdən azdır. 3 də olmaz, çünki o bir neçə dənə deyil, çox azdır. Yenə də qalır orada 16 ehtimal etdiyimizə görə. Çünki 20-dən bir neçə dənə az 16 olur. Aydın oldu mu, hörmətli valideynlər? Yəni yenə deyirəm, yaxşı olar ki, bu videoları analar izlədikdən sonra öz uşaqlarıyla bu çalışmalara məşğul olsunlar. Yəni çalışmanın sözlərini uşaqlar dəftərə köçürdüb, altında əməlini icra etsələr daha yaxşıdır. İndi isə 3-cü sinif riziyat kitabında, birinci səhifəmizdə olan çalışmalara baxaq. Bəli, əziz şagirdlər, hörmətli valideynlər. 3-cü sinif riziyat dərsliyində birinci çalışma sadə hesablamalardan deyərdim ki, ibarətdir. Yəni, burada bir nümunə də var. Yəni, o toplama prosesi dərsində ikinci sinifi bitirən şagird bunları rahat-rahat, yəni misalı köçürdür uşaq dəftərinə və qarşısında doğru cavabı yazır. O ki, qaldı toplama əlməlinə. Deyir ki, 55 üstə 28 gəlmək istəyirsə, əslində elə o birinci və ikinci misal, yəni şagird onu necə toplayır? 55 üstə 28-i gəlmək üçün belə də ola bilər ki, əvvəlcə 55 üstə 20 gəlsin, yəni onluğu gəlsin 75, sonra üstünə təkliyi gəlsin, yəni 8. İndi mən bunu desəm də deməsəm də, onsuz da ikinci sinifi bitirən şagird bunu rahat-rahat toplayacaq. Bu nümunə sizi çaşdırmasın deyərdim. Sadəcə şagird bunları yazıb dəftərinə bərabər qoyub cavabını yazsa kifayət edər əziz analar. İkinci çalışma, ədəd oxu üzərində ədədlər 12 vahid artan sıra ilə düzülmüşdür. Hərflərin yerində hansı ədədlər olmalıdır? 12 vahid artan nə deməkdir? Yəni, üstə gəl 12. Baxın, ədəd oxu üzərində birinci 23 yazılıb. Deməli, 23-dən sonra A hərfi gəlir. Onda 23-dən sonra bir 12 vahid artan, yəni A bərabərdir 23 üstə gəl 12. Bu, belə bir şey. Olur, 31. Ebi burada 12, 12 artır. Yəni bu burada plus 12 aydın oldu mu? A'nın yerine yazılır. A neçə oldu? 35. Sonra yine plus 12. Yani 35 üstü 12. Bir mən diqqətlə göstereyim. 47. Sonra yine 47 üstü gəl 12. 59 o uyğundur. Burada da yine üstü gəl 12. Mesela C'ni tapırıq. Aydın oldu mu? Belə. Üçüncü çalışmaya baxaq. Ədədlərdən hansı ən yaxın iki onluğun arasında yerləşir? Nümunə də göstərir nə yaxşı dərsliyinizdə. Deyir ki, 23. 23, uşaq bunu necə yazır, əziz analar? Məsələn, dəftərinə çalışma 3 yazır və yazır 23. Elə onu göstərdiyi kimi. Necə 23-ü göstərir? İndi deyək, mən 36-nı göstərim. Deyir ki, 3 dənə xanadır belə. Bunu qəşəng mütləq şagird dəftərinə çəksin. Sonra qəşəng bu oxları da qoysun belə. Yəni ortada deyək ki, mən 36-nı göstərəm. 36 yazır. 36-dan sonrakı onluq hansıdır? 40-dır. 36-dan əvvəlki onluq 30-dur. Yəni 36, 30 və 40-ın arasındadır. Yəni şagird bunu bu formada, bu şəkilləri dəftərinə çəkməli və icra etməlidir. Onları bir-bir, bunların hamısını öz dəftərində göstərməlidir. Dördüncü çalışmada yəni, deyilir ki, yay tətilində oxuduğunuz kitablar hardan əldə etmişsiniz? Sorğu piktoqramda verilmişdir. Mən piktoqramı deyəsən,
yerleştirmemişim. Bəli, əziz şagirdler, hörmətli valideynler, piktoqramı mən yerleştirdim. Baxın uşaqlar, burada deyilir ki, bir smaylik iki nəfərə bərabərdir. İndi və sorğu neçə nəfər arasında aparılıb? İndi baxın, mağazadan 4 dənə smaylik var burada. Ve smaylikların her birisi 2 nəfərdir. Ve hərəsi 2 nəfərdirsə, 4 dənə smaylik bu olur 8 nəfər. 4 vur 2, 8. Ve kitabxanada isə 3 dənə smaylikdir. Ona göre hərəsi 2 nəfərdir. Her bir smaylik 2 nəfərdir. Ona göre 3 vur 2, 6. Burada da 5 smaylikdir. 5 vur 2, 10. Yəni, mağazadan kitab alanların sayı 8 nəfər, uşaq piktoqramı dəftərinə çəksə yaxşıdır və birinci sualı deyək ki, dəftərinə köçürtdü və onun altında yazır 8 nəfər mağazadan, 6 nəfər kitabxanadan və 10 nəfər evdə oxumuş, yəni kitabların sayı, adamların sayı, beləliklə 24 nəfər. Yay tətilində neçə nəfər kitabxanadan kitab almışdır? 6 nəfər. Niyə? Çünki burada yazırıq 6 nəfər. Niyə? Çünki orada 3 dənə smaylik var. Elə bir onu belə də göstərə bilər şagird. 2 üstəgəl 2 üstəgəl 2 bərabərdir 6. C bəndi. Deyir ki, bir smaylik 4 nəfər olsaydı, yəni burada smaylikdir də deyir ki, mağazanın kitab alıb oxuyanların sayı neçə nəfər olardı? Əgər bir smaylik 4 nəfər olsaydı, mağazada neçə dənə smaylik var? 4 dənə smaylik. Hər biri 4 nəfər. Əgər bir smaylik 4 nəfər olsaydı, onda 4 vur 4. Yəni 16 nəfər. Çünki hər smaylik 4 nəfəri göstərsəydi, 4 smaylik 4 vur 4. 16. Belə. O ki, qaldı G bəndir. O xüsusi özəl sualdır, sizə aiddir. Neçə kitab oxumuşsunuz, kitabları haradan əldə etmişsiniz? Belə. İndi isə burada 4-cü sinifin tapşırıqlarını yerləşdirmişəm, hörmətli valideynlər və əziz şagirdlər. Baxın, birinci çalışma uşaqlar çətin deyil. Qaralamada onları qəşəng toplayın ya da yaxşı olar ki, əziz analar, uşaqlar bu misalları dəftərə alt-alta yerinə yetirsin, alt-alta toplamayla yerinə yetirsin. Qaralamada yox və yaxud kalkulyatordan, telefondan yox, nəzarət edin uşaqlar götürməsinə hesablamada. Yəni bunu dəftərdə elə həmin dəftərdə, dərs yazı dəftərində onları alt-alta yerinə yetirsin. Yəni deyək ki, 682 üstəgəl 162. Bunu bəlkə də göstərməyə heç bir ehtiyac da yoxdur. Yəni bunu eləyəcəklər uşaqlar. İkinci çalışma. İkinci çalışma da elə sadəcə misallardır. Buradakı sözlər sizi deyərdim ki, çaşdırmasın. Bu uşaq bu misalları ilə sadəcə həllini yazsa dəftərə, o elə kifayətdir, o elə yaxşıdır. Yəni, uşaqlara qəliz görsənməsin. Elə bir 440 çıx, 40 neçə elə 400. Uşaq bunu yazsın. Ya da yenə, bunlar əslində şifahidir. Yəni, yan-yana da uşaq yaza bilər. Alt-alta da yaza bilər. Uşağın zövqünə bırakın. Üçüncü çalışmanı necə yerinə yetirmək lazımdır? Elə ədəd seçin ki, üzərinə 108 əlavə etdikdə cəm 225 olsun. Demək, elə ədəd seçin ki, deyək ki, kvadrat. Üzərinə 108 əlavə etdikdə 825 alınsın. Misalın şərti budur A bəndində. Yenə deyirəm, yaxşı olar ki, əziz analar, uşaq misalın sözlərini dəftərə mütləq götürsün. Altında da bunu səliqə ilə göstərsin. Ondan sonra ve hansı ədədin üzerine 108 əlavə etsə 825 alınar? Bilmək üçün inirik. 825-dən 108-i çıxırıq ve cevabı tapırıq. İndi B bəndinə baxaq. Elə ədəd seçin ki, 127 ilə fərqi 327 olsun. Yəni, hansı ədəddən 127 çıxsa 327 alınar. Yəni, sual budur, əziz analar. Və biz bu tapmaq üçün 327-nin üzərinə 127-ni gəlməliyik. Bunu uşaq beyni ilə yox. Sadəcə 327-nin üzərinə 127 gəlib, həmin o azalanı tapa bilər. Dördüncü sualda yuvarlaqlaşdırın onluqlara qədər. İndi bu 345-dir. Bir onluqlara qədər, yəni 345, bir 340-a yoxsa 350-yə yaxındır. 350-yə daha yaxındır. Onu haradan biləcəksiniz? Yəni 345, yəni 346, 347, yəni bu sonuncu rəqəm 5 və 5-dən çox olarsa, baxın,
Yəni bunlar yuvarlaqlaşanda artıq bu 350 olur. Aydındır mı? Yəni bunlar 350-yə daha yaxındır. İndi loru dildə desək. Bə belə. İndi məsələn 458 neçəyə yaxındır? 460-a daha yaxındır yəni. Aydındır mı? 209. 209 210-a yaxındır yoxsa 200-ə? Əlbəttə ki 210-a yaxındır. Yəni aydındır mı? Bax o mənada. Yəni burada çətin heç nə yoxdur. Bu mənada tək-tək uşaqların hamısını yerinə yetirməlidir. Davam edirik əziz şagirdlər. Dediyim kimi indi 6-cı çalışmaya gəlin baxaq. Baxın uşaqlar, əziz valideynlər. Hər hansı bir ədədin 4 ilə hasili yarıya bölünmüş və qismətdən 90 çıxılmış, fərq 128 olmuşdur. Bu ədədi tapın və əmələr ardıcıllığını sxemlə göstərin. Ey bəki bam, o hansı ədəddir ki, onu 4-ə vursaq, 4-ə vursaq, bunu belə yazaydı sxemlə, diqqə aşağıda göstərin. O hansı ədəddir ki, onu 4-ə vursaq, vur 4. Deyir ki, və yarıya bölsək, yəni böl 2. Və qismətdən 90 çıxsaq, yəni çıx 90. Fərq 128 olar. Yəni bu axırda 128 alır. Bu ədədi tapmaq lazımdır. Elə bil neyini? Tərsinə gedirik elə bil uşaqlar. Yəni o hansı ədəddir ki, ondan 90 çıxsa 128 olar. O zaman biz evi çıx 90 deyil, üstə gəlirik. 128 üstə 90 gələndə olur 218. Deməli o 218 imiş. Evi dal-dal qaydırır. Deməli o hansı ədəddir ki, 2-yə bölsə 218 eləyər. İndi elə bir ki, tərsi. Burada böl 2 deyil. Evi 218-i 2-yə vururuq. O isə eləyir 436. İndi bax, hansı ədədi 4-ə vuranda 436 eləyər tərsinə? Yəni biz o zaman bölürük. Çünki vurmanın tərs əməli bölmə. Və beləliklə 436-nı 4-ə böləndə 109 eləyir. Bu belə bir şey. İndi gəlin 7-ci məsələyə baxaq. 3 yeşikdə deməli 61, demək burada 3 dənə yeşik var. Baxın. Deyir ki, birinci yeşik, ikinci yeşik, üçüncü yeşik. İndi baxın. Birində 19 kiloqram almadı. Burada yazırıq 19 kiloqram. Uşaq mütləq dəftərə məsələnin sözlərini köçürdəndən sonra bunu belə dəftərində göstərməlidir. Digər iki yeşikdə olan almaların kütlələri isə bərabərdir. Bu toplam 65 kiloqramdır. Deməli biz 65-dən 19 çıxaq. Niyə? Baxaya görə digər iki yeşiyə nə qədər düşəcək? Aydındır mı? 65-dən 19 çıxanda 46 eləyir. İndi biz 46-nı bölürük 2-yə, olur 23. Aydındır mı? Niyə 2-yə bölürük? Çünki orada digər 2 yeşik qalıb. Deməli, bu o 23 kiloqramıymış, bu da 23 kiloqramıymış. Yəni toplam 65 kiloqram olması üçün. Aydın oldu mu? 65-dən 19 çıxdı, 46 elədi, böldü 2-yə, 23, 23 elədi. O belə. İndi mütləq şagird cavab da yazsın, əziz valideynlər, nəzarət eləyin dəftərlərinə. Cavab, bu yeşiklərin hər birini, bu yazmalıdır uşaq. Birinci yeşikdə 19, bunu özü də vermişdi. İkinci yeşikdə 23 kiloqram. Üçüncü yeşikdə 23 kiloqram alma var. Mütləq cavab yazılsın, məsələnin həlli zamanı, mütləq. İndi 8-də. Deyir, 2 il əvvəl Kənanın yaşı bacısının indiki yaşı qədər idi. Demək, bu Kənanın bacısıdır. Mütləq, məsələnin sözlərini köçürdü və altında şərt qursun. Yazdıq bacı və bacının qabağında yazdıq 7 yaş. İndi gəlir Kənan. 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 Kənanın 2 il əvvəlki yaşı bacının indiki yaşı qədər idi. Demək istəyir ki, Kənanın 2 il əvvəl 7 yaşı var idi. Aydın oldu mu? Kənanın 2 il əvvəl 7 yaşı var idisə, deməli Kənanın indi 9 yaşı var. Aydın oldu mu? Baxın, bacısının indi 7 yaşı var. Kənan 2 il əvvəl bacısının yaşında idi. Yəni 7 yaşında idi. Deməli, Kənanın 2 il əvvəl 7 yaşı olubsa, 2 il əvvəl. Deməli, Kənanın indi 9 yaşı var. Yəni 2 il sonra. 7 plus 2. Belə. Mütləq cavab da burada yazılsın, əziz valideynlər. Cavab. Bak burada Kənanın neçə yaşı var? Yazmalıdır uşaq.
Kenan'ın 9 yaşı var. Bile. Bitir diyesin. 2, 3, 4. Birinci sınıflara ihtiyaç duymadım. Onlar öyle sayma toplama bile. Onlar laf sadede. Mütlak bu videoları valide gruplarında, WhatsApp gruplarınızda paylaşın. Qoy uşaqlar yararlansın. Ümumiyyətlə bizim kanalda yuxarı siniflər həmişə dərsdə olmuşam. İndi planımda ibtidai siniflərdə var. Öz bacım qızı, öz qardaşım qızı da ibtidai sinifdir. Öz ətrafımda da belə adamlar çoxdur. Ümid edirəm ki, onlar da yararlanar. Siz də mütləq videolarımızı qruplarda paylaşın. Qoy hər kəs tanısın və yararlansın. Sağlıq olsun, davamlı olar inşallah. Sağ olun, əziz şagirdlər və hörmətli valideynlər. Uğurlar.